Maşallah eşlik olsun. Bir sizi çekeyim. Laçına birinci giren oğlanlar. Halaldi. Halaldi lan destanı. Sağ ol koca, sağ ol. Sağ ol. Şükür ki yakışıklardı kardeşim. Şükür, şükür, şükür dostlar, şükür. Allah korudu yine ayağımdan, sol ayağımdan yaralandım. Ama şükür salamat kaldım. Maşınımız cilik cilik etti. Hal hazırda dede ocağımızdayım, ata ocağımdayım. Uşaqlığım keçen həmin yerdir, dağılmış şəkildədir, çox dağılıbdır. Demək olar ki, bax bu aynada yanı, o aynada, bir alt aynada. Krişadır. Aynada bir dağılanlar. Krişası yanı, dəmirlər zəhbər artıq su saxlamaz. Bərabər çiğin-çiğinə döyüşə girdik, döyüşdə yaralandıq da, iki dəfə də yüngül yaralandım. Bacardığımızı əsirgəmədik, bizim torpaqlarımızın azad olunması üçün əlimizdən gələn əsirgəmədik. Allahım əsirgəmədik. Mənim ən böyük arzum birinci bütün Qarabağı azad görməkdir. Bir də ən böyük arzım oydu ki, 30 ilə ayrıldığım atamı bir qucaqlayım. O mənə nəsib oldu bu yer. Çox şükür çatlandı. Allah, Allah bütün ölənlərinizə rəhmət eləsin. Allah sizin ölənlərinizə rəhmət eləsin.